Prezident İlham Əliyev Şamaxı rayonunda asan xidmət mərkəzinin layihələndirilməsi və tikintisinin başa çatdırılması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Fed.az xəbər verir ki, sərəncamla Şamaxı rayonunda asan xidmət mərkəzinin layihələndirilməsi və tikintisinin başa çatdırılması məqsədi ilə 2019-cu il dövlət büdcəsindən Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlarla xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinə 20 milyon 335 min manat ayrılıb.